Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, hər gün olduğu kimi bugün də sizlərin maddi dəstəklə xeyriyyə işlərimiz davam edir. Bugün də biz ilk çəkilişimizi Rəsmi Xalanın həyətində başlamışıq. Rəsmi Xalanın bildiyiniz kimi dünənlərim evinin təmirsiz otağı ustalarımız tərəfindən təmir olunur. İndi burada biz hal-hazırda gedən işlə bağlı sizlərə məlumat verəcəyik. Sabahınız xeyir, Rəsmi Xala. Necəsiz, nə var, nə yox? Uşaqlar necədir? Yaxşıdırlar. Allah həmişə yaxşı eləsin. Deməli, əziz izləyicilər, əziz qardaşlar, artıq evimizin gördüyünüz kimi alçıbanı da ustamız tərəfindən, ustalarımız tərəfindən vurulubdur. Əla, bax bu da belə gözəl. Və dünən biz axşamki çəkilişimizdə palqonla bağlı burada biz deməli insanlara fikrimizi çatdırdıq. Sağ olsun bizim Şəmkir rayonundan Evin qardaşımız dərhal bizim hesabımıza 3000 rubl vəsait göndərdi. Qardaş qeyd etdi ki, mənim göndərdiyim vəsaitlə, yəni buranın bu palqonun hörülməsinə istifadə edərsiniz. İnşallah biz əlimizdə olan 3000 vəsaiti və digər qardaşların da göndərdiyi vəsaiti toplayıb bura təxminən 300-ə yaxın mişar daşı gedəcək. Təxminən usta gəlsin, hesablasın. Bir pəncərə 300 mişar daşı qumumuz demək olar ki, var. Allaha şükür. Bax, görsən İlyas deyirəm, Cəfər, ona görə deyirəm ki, olanın ehtiyatda saxlamaq lazımdır. Bax, şimdi o qum olmasa biz məcburuz ki, bura bir maşın qum gətirək, bu da gəlir 180 manata. Bax, hələ onu yığmamışsan, bax, onu da yığsan, bax, görsən, harada təbii onu 2-3-5 o yerdə batır. Orada batır, İlyas deyirəm, Cəfər, cavan oğlansan, qapıya bacaya diqqət getir. Diqqət getir, oldu əzizim. Hə, oldu. İnşallah, əzizləyicilər. Qardaşlar da vəsaiti göndərsə, biz dərhal işimizə davam edə bilərik. İndi ustalarımıza, yəni Elxan ustamıza və Fuad ustamıza biz 140 manat polun və patoloğun vurulmasına görə vəsait ödəməliyik və inşallah yerdə qalan vəsaitdə toplayıb, buranı da hesablatdırıb, buranı da Allahın köməklindən hördürəcəyik. Əla. Allah çox-çox xeyir versin. Gidək, şəhər qardaş. Sizə bir sözüm varsa buyura bilərsən. Bütün izləyicilərimi salamlayıram. Sabahları xeyir olsun. Allah uğur versin. İşlərinə nətər deyərəm. Müqafiyyətdən az edirəm. Allah onları qorusun. Var olsun. Amin. İnşallah. Amin. Və əzizlərdən biz buradan gedəcəyik. Lider inşaata. Dünənlərim özünüz də gördünüz. Şahid olduz ki, Talib ustamız Nizami qardaşın evinin elektrik mallarını, daha doğrusu elektrik materiallarını hesablamışdı, siyahı tutmuşdu. Biz isə bu günlərim orada qiymətləri öyrənib və ordu batdı dadaşımıza zəhv vurub. İnşallah deyəcəyik, dadaşımız vəsait göndərsin və işimizə dərhal başlayıq. Allahın köməkli ilə. Deməli, əzizləyicilər, biz plastik ustası ilə də görüşdük. Ustamız qeyd etdi ki, sabahdan inşallah İşə başlayıb, 2-3 gün ərzində aparıb, quraşdıracam Əlağə qardaşının evinin pəncərələrini və biz bugün Bərdə Təzə Bazarındayıq. Burada Şəhliyər qardaşımızın balaca qardaşı, Mömin qardaşımız, Elçin qardaş burada kartof ticarəti ilə məşğuldur və bugünlərim qardaş bizə qeyd edir ki, gələrsiniz bizim satış məntəqəmizdən neçə aliyyə Şəhliyər? 8 aliyyə təmənnasız olaraq kartoşka aparıb verərsiniz. İnşallah bugün də biz Şəhliyər qardaşla bu işdə həyata keçirdəcəyik. Bərəm, reklam çox olmaz, neçəm? Yəni, Bərdə bazarında burdan, yəni, mənim qardaşım olduğuna görə deyil, and olsun onlara demin. Ucuz satılan yeri kartof yoxdur. Yəni, direkən bazarda hər yerdə maraqlan. 60 qəpik, amma 53 qəpik. Reklamdan da bizim izləyicilər onsuz da 90%
qıraq rayon və qıraq ölkələrdə yaşayır. Buradan gəlir təbii ki, kartoşka var deyir. Sonra deyirəm ki, ümumiyyətlə, bərdədən bunun... buranın izləyən az-az adam var. İzləyənlər də dislike verir bəzilər. Bəzilər dislike verir. Hanı, setkalar? Yəni, gedirəm başım zaten. Bəhrəm, gəl, Bəhrəm. Bəhrəm qala, gəl, Bəhrəm qala. Bir kartoğu bax. Yəni, mən də bir bazarımızı çəkişdirəm. Bazar olsun, ay bebe, bazar olsun. Göyərtilərimizin vəziyyəti nəsərdir? Dolanışımı çıxırmı? Allah bərəkət versin. Olana bərəkət, ay bebe, olana bərəkət. Kebabımız hazır değil mi? Bazar olsun. Ben kebabımız da hazırlayırsınız. Bana da ne çekeceğim orada bir şey sallıyor. Onun adı ne çekeceğim? Böyle. Bunun adı ne? Bunun adı kamera. Çekim yapar. Bazar olsun. Ne? Bağışta. Benim torpağım ölçem vardı. Benim elimde sen kim çaktı? Dedi ki torpağın yerini göster, ona çekirem, bu aparattı. Getir durdum başkasının yerinde, başkasının yerinde durdu. Dövletim siliği geldi, mağam torpağım çekiyor, el sözcüğü görüm yeri düzde erdi. Getir durdum başkasının yerinde, çekti. Dedim çekti, dedi ha. Dedim benim yerim düzdeyim, dedi ha. Tutu gitti. Allah ve kemerayı verdi ki bunun torpağı burada yoktu. Başa düştüm. Başa düştüm. Qardaş, neçəyə də tö yoxdur sizə? Satdıq da yoxsa? Neçəyə? 7 mol. Cütü 7, 8. Hı? 1 il, 8. Sata bilirsən yoxsa? Hə. Yumurta yandı yoxsa? Nə bilmirəm. Bilmirsən? Allah bazar versin. Sağ ol. Bazar olsun bibi. Allah bazarınızı versin. Alver var. Biraz zəifçilikdir. Yaxşı olacaq inşallah. Yaxşı olacaq. Novqot qabağı yaxşı olacaq. Ümumiyyətlə göyərtilərimiz neçədir? Hər qiymətə görə. Allah bazar versin. Allah bazar versin. Gəl, gəl, yolu kəsmişik. Gəlsin, yolu kəsmişik. Nesdən oldu? Yığım gətirin biraz. Evə buradan götürəcəm. Bəlkə buradan qonşulara da deyəsəm kampaniyaya qoşulsunlar. Qonşular deyəndə bax, Qaradəmirçi kəndindəndir. Onun çətlərinin abi, hani yol yox. Deməli, əziz izləyicilər, bizim xeyriyyə kampaniyaya digər bir sahibkar qardaşımız da qoşuldu. Qara qardaşımız. Adı Qaradır. İki kisə kartoşkada qardaşımız kampaniyamıza qoşuldu. Allah bazarınızı versin və Allah etdiyiniz yardımların inşallah əvəzin versin inşallah. YouTube kanalımızda saat 2:00-da baxa bilərsiniz. İnşallah. Deməli, əziz izləyicilər, növbəti yardımımızı bax, Toğrul qardaşımız da kampaniyamıza qoşuldu. Artıq 3 sahibkar qardaşımız bu günlərin bax gözəl kampaniyaya qoşuldu. 2 kisə kartoşkada Toğrul qardaşımız verdi. Qardaş, Allah əvəzin versin, Allah bazarını versin. Saat 2:00-da çəkilişimizə baxıb görə bilərsiniz ki, biz həqiqətən də sizin yardımınızı hansı ailələrə aparıb çatdırdıq. Apar, səhlər, apar. Bu da Əlağa kəndindən. Qaradəmir kəndindən. Bəli, qardaşımız da Vərdə rayonunun Qaradəmirçi kəndində olur. Əlağa qardaşın kətçisidir. İnşallah saat 2:00-da çəkilişimizi izləyin. YouTube kanalında Elşan Mustafayev yazın. Özünü görəsiz ki, həqiqətən də sizin yardımınız hansı ailələrə getdi, çatdı. Hə, səhlər. Bunlardan rəhrabın baxır. Hacan, sağ olsun. Allah haqqı, Allah əvəzin verəndir. Şəhliyə, nə qaraq? Deməli, əziz izləyicilər, bizim xeyriyyə kampaniyamıza 4-cü sahibkar qardaşımız. Ay, ay, yansınlar.
qoşuldu ana qardaşımız. Qardaş, Allah bazarınızı versin. Allah nə arzunuz var, arzunuza çatdırsın. İki kisə kartoşka da ana qardaşımız tərəfindən yardım olaraq aparıb xəstəmlərə dağlara çatdırdı. Səliqəli yığında olar ki, yardımımız çox olar şəhər. Yardım yoxdur, son gerek. Oldu neyse 14. 14 oldu. He, əla. Bəlkə meyvədə verən olacaq, soğan da verir. Gəl, getdi pazara, gəl. Gəl, şəhərlər, gədə meyvə. Deməli, əzizlər, 5-ci sahibkar qardaşımız kampaniyamıza qoşuldu. Adını və obyektini çəkilməsini istəmədi. Ancaq bir kisə soğan bizə, deməli, yardım etdi. Şəhərlər. Nə var, niyə? Həmişə də gedək. Oradan da Seymurcudan çıxıb. Seymur hardadır? Yox, başda. Getdik. Deməli, əzizlərə bizim yardım kampaniyasına 6-cı sahibkar qardaşımız Seymur qardaş qoşuldu. Qardaş, Allah əvəzin versin. Qardaşımız 2 kisə soğan bizə yardım etdi. Allah canı sağ eləsin. Allah ömrünü uzun eləsin. Hə, Şəhriyar. Ayrı kimi? Mənim əlçim çapın bunlar. Hə, əla. Gedək. Deməli, əzizlər, bizə bir sahibkar qardaşımız da, yəni Fariz qardaşımız, bizim kənd sakini 10 manat yardım etdi. Biz isə yolda belə bir qərara gəldik ki, deməli, bizim 14 kisə kartoşkamız var idi, 3 kisə soğanımız. Biz qərara gəldik ki, hər ailəyə 2 kisə kartof, 1 kisə soğan. İndi qardaşın, Fariz qardaşın verdiyi 10 manatla da soğan alıb hər ailəyə 2 kisə kartof, 1 kisə soğan verəcək inşallah. Götdün Şəhriyar? Düzəldi. Sağ olasın. 7 soğan oldu, 14 kartof. 3-ün bazardan vermişdilər. 4-ünü də aldıq. 7 kartoşka da 14 kisədir. Hə, əla. 7 ailəyə hərəsinə 2 kartoşka, 1 soğan. Sağ ol əmi. Allah bazarı versin. Deməli, əzizlər, biz ilk yardımımızı Bərdə rayonunun Qaradəmirçilər kəndində yerləşən Məcburi Köçkün ailəsi Dilqəm qardaşın ailəsinə gətdi. Dilqəm qardaş, salam, necəsiz? Sağ olun, çox sağ olun, çox xoş gəlmişsiniz. Allah köməyiniz olsun, minnətdarımızı bildirəm. Çox sağ ol. Deməli, Dilqəm qardaş, bugünləyəm biz Bərdə bazarında ticarətlə məşğul olan sahibkar qardaşlar arasında bir aksiya keçirdik. Yardım kampaniyası kartoşka və soğandan ibarət. Bu yardımdan sizə də biz qərarə gəldik ki, yardım edək. Çox sağ olun qardaş, minnətdarım. Çox sağ ol. Şəhriyar, qoy qırağa, bir dənə soğan qoy. Bu şirkət bizə eləndə kimi minnətdarlıq edirəm. Allah razı olsun. Çox sağ ol. Şirin ağzına. Çox sağ olun qardaş. Şirin ağzına. Allah köməyiniz olsun. Sağ olun, şirin ağzına. Sağ ol. Qada görməyəsiniz. Allah köməyiniz olsun. Çox sağ ol. Çox var olun. Deməli, əzizlər, əziz qardaşlar, növbəti yardım kampaniyamızı Əlağə qardaş üçün gətdik. Necəsiz, gözəl uşaqlar? Vəziyyətiniz, adınız? Şəhriyar, qoy, bura özləri götürədilər, inşallah. Atan var mı? Atan yox, evdə. Əlağə, salam. Necəsən, nə var, nə yox? Vəziyyətiniz, adınız? Uşaqlar necədir? Əlaqə, kartofla soğandı, bunu elə bir xeyr-xalq qardaşlar tərəfindən yardım edirdilər sizə də. Çox sağ ol. Qazancı Boleska. Çox sağ ol. Zəhra, gözəl yaxşısan mı? Hı. Açı verəksən bir dənə. Hı. Hı? Hı. Yəmə ki, bir... Bir dəsən bir... Ağıllı siz, ağıllı. Hə, əlaqə, usta ilə də danışdı, plastik ustası ilə. 2 gündən, 3 gündən sonra gətirir, stanovka eləyəcəklər. İnşallah. Oldu, şirin ağzına. Sağ ol. Gəl, göt, gəl onda. Deməli, əzizlər, növbəti yardımımızı Gündüz qardaşın ailəsi üçün gətdik. Gündar bacı, sabahınız xeyir olsun. Necəsiz, nə var, nə yox? Kartof, soğan gətdik sizə. Yardım olubdu bu. Sahibkar qardaşlar tərəfindən sizə də biz yardım etdik. Şirin ağzına yes. Sağ olun, bacı. Deməli, əzizlər, növbəti yardımımızı Səkinə nənəmiz üçün gətdik. Səkinə nənə, sabahın xeyir olsun. Necəsən, nə var, nə yox? Allah sağlığınız, Allah köməyinizə dursun, həmişə. Vəziyyətiniz adın, deyən tüstüdür eviniz. Hə, ocağa yandırmışam. Nə, təzə işlətsən? Təzə də yandırım, odunum da yox, çox gələk. Odunun varmı? Var. Maşallah olsun. Deməli, Səkinə nənə, bugün sizə...
kartoşka və soğan gətdi. Xeyirxah insanlar tərəfindən yardım olunubdu. Sizə də gətdik. Bax, yaxşı eləmişsiniz. Sizə qurban olum, nə olacaq? Allah sizdən razı olsun. Odunun namı ürəyimə yapsın. Odununu kim doğrayıbdı, ay Səkinə? Özüm doğrayıb. Sən Allah. Bay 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 bay. Bu ağırdır, mən qoxarım. Allah, qoçaq insan, səliqəli insanın öz yeri var da həyatda. Fikir ver, səliqə, fikir veri. Bu 80 yaşında insandakı səliqə səhmana bax. Odun neçəli nənə sırası? Valla, elə olmağa pay verilir. Hə? Satışda var ümumiyyətcə odun? Var, yox. Bir məktəbin yanında olanlar da alırlar. Satır, onlar? Hə, onlar da alır. 700 alırlar, 800 alırlar, 1000 manat alan var. Yox, sırasını deyirəm mən, bir sırasını. Bir sırasını bilmirəm. Sırası elə biləm 100 manata da olar. Bilmirəm, Allah, yalan deyəm. Deyirsə, odun lazım sizə. Yox, biz istəyirik ki, sizə bir sıra odun alaq. Yox, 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 qoymaram 100 manata. Niyə ürəyim? Allah, yox. Mən sizə qurbanım, mən siz bana odun yox, heç öyrəksiniz, deyilir? Allah razı olsun. Elə dəyərəm mi sizə gedib alınlar? Görsən göz topluğu, insandakı göz topluğu. Yox. Allah sağ olun. Hətta belə çörəyini də özün pişirsən, deyiləmi? Yox, təndirdə pişirdirəm burada. Ha, əlin unludur, ona görə deyirəm. Hə, pekarında təndirdə pişirdirəm. Elə indi bir çörə qoydum, sizə iki qoyub içdirəm. Hmm. Sizə qurbanım. Gəl qəbədənə qabağını Allah var eləsin. Allah var eləsin. Nənə, vaxtımız azdır. İnşallah bizim gəlir. Çox sağ ol nənə. Şirin ağzına. Sağ olun, var olun. Allah razı olsun. İkinizə də qurban olun. Çox sağ ol, biz sizə qurban olun. İkinizə də qurban olun. Yox, yox, yox. Niyə siz mənim balalar, nəvələrimizdir. Əlbəttə ki, nənə. Nəvələrim. Sağ ol. Allah razı olsun. Şirin ağzına. İki qardaşım olur. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Dünyasını dəyişdi. Allah rəhmət eləsin. Ölənlərimizlə belə. Bir hələ iki il içindədir. Bir çox. Birinin 7 balası vardı, bir 3 balası. Allah'ın namısını evləndim, şey edəcəkmiş. Allah rəhmət eləsin. Nə bilim başımda hərərim, Allah sizə dəyməzdir. Elə bilərəm ki, ikisi mənim oğlanlarımız olsun. Əlbəttə, əlbəttə. Elə bilərəm, elə bilərəm. Oldu Səkinə nənə. Çox sağ ol. Allah razı olsun. Çox sağ olun. Sağ olun. Siz də xoş gəlmisiniz. Bax gözüm sizə sizə yerim. Allah razı olsun sizə. Sağ olun. Sağ olun nənə. Sağ olun. Sağ olun. Siz ki mənim hər göyə qayıdıb ağalırsınız. Allah sizdən razı olsun. Allah sizdən razı olsun. Allah razı olsun sizdən. Çox sağ olun. Allah yüzünüzü ağ eləsin. Canınızı sağ eləsin. Sağ olun. Bu da mən də ailəm yəyəsi kişi. Allah razı olsun. Sizə əksik eləməsin. Mənim vaxtım azalı olsun. Bir az canlan. Elə demir nənə. Qardaşlarım ürəyim aldı ikisini. Allah rəhmət eləsin. Gündə qaçıram işlərinə, burada dərsim. Oldu Səkinə nənə, çox sağ ol, var olun. Sağ olun, var olun, baş olun. Əziyyət çəkmişdiniz. Xoşdur, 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 xoşdur. Sağ ol, sağ ol nənə, sağ ol, Allah sizlərdən razı olsun. Əziz izləyicilər, növbəti yardımımızı Cəvahir nənə üçün getdik. Cəvahir nənə, salam, sabahın xeyir olsun. Necə sən, nə var, nə yox? Gözün ağrımış ki? Oo, ağrımın nədir? Tamam, bir avra qovdu. Elə həftədə 3 dəfə həkimdəyim Allah haqqı. Üstümdə sağlıq, ağrısız adı hamısı, o yara çıxılır üstümdə sağlıq. Cəvahir nənə, sizə kartoşka və soğan gətdi. Xeyirxah insanlar tərəfindən yardım olmuşdu sizə də. İnşallah pulumuzun da bir qismi yığılıbdır. Hə, təxminən səhv etmirəmsə 200 manatdan yuxarı olmalıdır. İnşallah yerdə qalanda cəmlə məbləğ 1000 manat idi də demişdim. 9000. 900. İnşallah. İnşallah dekabrdə gedəcək sizə. Hə, dekabrda. Dekabr nəsəsi? Bu ayın axırı gedirəm, bu ayın axırı. İndi həkim deyir mütləq bu olmalıdır ki, o birisinə yol açılmalıdır, mirvari suyuna yol açılmalıdır. İndi o da gedəsi idim, həkim dedi gəginin, o da maşını tapmadıq deyin, qaldıq. Ona görə də, nə bilim, indi görəkdən, valla. Amma çox durum çəkirəm, çox. İnşallah yaxşı olacaq, Cəvahir nənə. Vaxtımız azdır, çəkilişimizə vaxtı ləngir. Allah razı olsun, şirin ağızına. Mənə də canı sağ olsun. Şirin ağızına. Allah belə qazaşlarına artıq eləsin. Allah belə ənətəliyin, başlarından tüyüsün qadana. Amin. Hamımızın canı da sağ olsun, qurban olmamız. Çox sağ ol, Cəvahir nənə. Çox sağ olun, Allah dəyməsin, başımdan verir. Amin, amin. Sağ olun. Deməli, əzizləyicilər, növbəti yardımımızı Xəyyəm kişinin ailəsinə gətdik. Elçin qardaşımız özü
xahiş etmişdi ki, imkan olsa Xəyyam kişiyə də, Gülşan Baliyə də ya kartoşka verərsiniz. Biz də qardaşın sözünü yerə salmadıq. Salam mələk. Salam mələkim, sabahınız xeyir. Xəyyam kişi, salam, necəsən, nə var, nə yox? Gülşan Bali, necəsiz? Bəsən Bali, nə var, nə yox? Çox sağ ol, yaxşı. Gecə içdim, yuxuda soğan, kartof görmüşdün. Ay, sağ ol. Nətər görmüşdün, Xəyyam kişi? Soğan şirinlikdir, kartof da bərəkətdir. Hə. Hə, da onu görmüşdüm, Allah şükür yuxumda Çin çıxdı. Ümumiyyətlə Çin demişsən, Çində olmuşsan sən son vaxtlar. Hə, Çində, söz deyirəm, Şanxay mənim nətər deyim, Atornadan vaxtı o, Çingiz xanın vaxtı sənin yadına gəlməz. Çingiz xanla mən Çində, Şanxayda at oynadıb, qılınc oynadıb, ondan sonra nə bilim, sağ sən öldüm, bax, öz canıma qıymıram. Öz canım üçün yox, bax sənin canım üçün, sənin canım üçün. Orada nə bilmək, qılıncı diridir yiyənlər oğlanlar öyrətmişəm. Mənim ofisim yadıma gəlməz də o bax. Sənin yadına gəlməz, sən uşaq olardın, sən 12-ci əsrdə nəzirdin ki? Bu deyim, sən yadına gəlməz. Deyirəm nəzirdim də, sənin yadına gəlməz, mənim yadımdadır. Hə, 12-ci əsrdə Çingiz xan idi, mən idim. Deyir, bax, bax, Rafiq idi, Lagunda. Bax, o Lagunda ilə qılıncı düzəldən oydu. Elə. Həsən, baxsaram. Həyəm. Baxsaram da xüsusi soğan gətirmişəm. Elçin deyir ki, o ağ soğanı yeyəndir də, ona görə. Ay, sağ ol, hə. Bəlkə deyirəm, bir qəşək kartoşka qızartdırasan, sənin sözün keçir də evdə. Bir dənə bir boş qafda soğan, üstə də nar, gələk gün orta bedəsiz deyir ya. Elə gün ortadır, da hara gedirsiniz ki? O 20 dəqiqə hazırdır. Yəni sən o? Sən o. Hani deyəsən yağ yoxdur. O 2 vur 2. Onu da deyəsən yağlı. Simşiyə yağımız var da. Elə? Hə, simşiyə yağımız var. Narahat olma, simşiyə yağını pakravat edəyərik. Yedin, hə, pirajkını simşiyə yağını yemsə. Balığı simşiyə yağını yemsə. Deyəsən soğan şirinlikdir. Soğan yuxuda hə. Yuxuda şirinlikdir. Yuxuda şirinlikdir. Kartoşkada bərəkətdir. Sən o zarafat eləmirəm. Hə, problem deyil. Onu 2 vur 2 bir dəqiqə qızardaq. Qəşək. Üstünə də bir dənə də bir çolpar kəsək, çaxçuq gəlsin işinə. Qəşə soğan da bax, dəmir mat vardı Leylinin vaxtından. Onun üçün bax, belə-belə doğrayaq. Üstünə də narı sıxıq, döşək gəlsin. Həm, bu sezonda bu uşaqlar... Özə təndir çörəyinə. Həm, həm ki, bu uşaqları sponsorlar elə kartof gəlsin də sezonda, bax. Söz deyirəm, indi yazma. O Cəlləbad uşaqlarına denən, denən eləməyin ki, mən özüm gəlim ora. O Cəlləbad uşaqlarına denən, kişinin qış azıqasını göndərsin də, nə? Oranı sezondur. Bu nə olacaq ki, mənim beşə yiyib tutaracam sənə. Bax, canım üçün. Onlara denən ki, mənim payına göndərsin. Gədəbəy, toz uşaqlarına deyək. Gədəbəy, toz uşaqlarına, nəysə də bu payız kartofundan qabaqdan da yenir gəlir. Yenir gəlir də, indi Novqoddur. Yenir deymişsən, sən Noruz bayramında papaq atmışdın. Noruz bayramında? Sənə bir dənə papaq atdım, o da elə qaldı orada, içində heç nə qoymadılar, küstüm gəldim. Elə hələ də oradadır, bir mələk. Ay, ay, Allah, gəl bilə deyirəm, ay, Allah, mənim ürəyim, ürəyim. Canım, ciyəlim, mənim qudu baləm, deyə qudu baləm. Bacıyın nəvəsində, Allah sağlasın. Gəlir, mənim... Ömrüm günüm deyə bu. Allah özünə də qismət eləsin də bəxə, həyəm ki. Sağ ol, sağ ol. Allah hamıya qismət eləsin. Nəvə nəticə qismət eləsin. Görsən, təhsizənə gəlir ki, gedirəm. Mən buna qudu deyirdim, qudu. Hə, indi təhsizənə mənim adımı qudu qoyur ki, deyir, gedirəm qudu baba gələ. Hə, deyirəm, qudu baba. Deyirəm, şimdi uşaqdına xətrinə deyməyim. Qudu baba. Bar, yəni cibinə pulzadı qoyursan mı? Pulzadı Pulzad versə mi gəlir? Pul tanımır deyən, sən onu görürsə qoymuram. Bəxtin sarıqda olsun. Hə, hə, yəni o sarı xoşbaxtdır. Pul tanımır? Yox sən. Ola, deyə mən pul verəcəm ona. Ola, qurban olun, bax, puldur. Neçədə gör o? Uşaqa. Yox, o görə xəyəm ki, deyə tanımır pul. Tanımır da, hə? Hə, tanımır. Yaxşı, qudur, onu ver bizə, bu bizə lazımdır. Zəyə Allah qoysa, kompidaş gətirərəm. Hə. Tanir də pulu. Bəxə yəmiş ki, bizim yalla atsın. Yalla atıram. Deyirsən pul tanımır. Uşağa pul ver, ə, qəşət tanıyır uşaq pulu. Uşağın başını kağızdan alır. O görə deyən pul verir. Niyə vermirəm, hə? Baba söylüsü. O iş sənə verənə qurban olur. Hala, hə? Neçə maaqdır, qudur.
Neçə mandır? Adı nədir? Düşən sən necəsən? Yaxşı, sağ ol. Yaxşı, sağ ol. Yaxşı olasın. Neçədir? 3 manata. 3 manata. Sən üçün nə fərq var? Yəni axır puldur. 1 manat. Hə, nəysə. Reklamlar da nə biz gedir? Reklamlar. Sağ olun, sən yaxşı. Sağ olun, Allah bunu göndərən də canı sağ eləsin. Gətirənin də belə birə 100 min belə Allah təala onun qazancını artıq eləsin. Ömrləri uzun, bütün ailə, uşaq, nə bilim, qohum əqrəbəsində canı sağ eləsin. Allah həmişə vurursun, başından töksün. Belə ömrləri uzun, canları sağ. Onun şəxsən elçini xahiş elədilər, çox xəyəm çıxacaq. Sağ olun, Allah elçinin də, onun ətrafındakilərin də Allah həmişə vurursun, bol eləsin, canlarını sağ eləsin. Yüz yaşasınlar, sağlam canla yaşasınlar. Çox sağ ol. Sağ ol, çox sağ ol. Bu gözlərin belə bir... Nədir? Nədir, xoş gəlir. Qovunumuz gözlərini görsünlər. Oldu, xeyəm şey. Sağ ol, reklamla da gedir. Reklamlar. Oldu. Həl, həl, yor. İspesdə var, zat. Nədir o xanım? Hə. Hava haqqında deyir, bili. Həl, həl, iç. Onun sözü olsun. Həl, həl, iç. Həl, oldu. Allah səni güldürsün, xeyəm şey. Opsim soğan şirinlikdə. Hə, yuxuda hə. Yaxşı. Elə yuxuda da. Sən də sağ ol elə. Sağ ol elə. Sağ ol, sağ ol, sağ ol. Sağ ol. Göy çaylılar baxacaq, Bakıdakılar baxacaq. Həmən, həmən. Çıxılıyam, baxın, havalı. Oldu, xeyəm şey. Əfəndim, necəsən? Nə var, nə yox? Allah sizdən razı olsun, əfəndim. Vəziyyət sağ ol. Baba, çağırdıram. Bəlkə bu ilə keçəsən, körgədə. Var, nə tərməz var. Vəziyyət sağ ol. Sağ ol, nur paşa da. Görsənmirsən. Belə dənə gedirəm bura, ehtiram qardaşımın, etibar qardaşımın. Biraz odunu var, bir drujbanı vermişim ona, onu doğramaya görə gedirəm ona kömək eləyəm, tez doğrasın onu. Hə. Nə varsan, necəsiniz? Sağ ol, əfəndiniz. Sağ ol. Çox sağ olun, Allah sizə dəyməsin. Bu da bir həyatdır, əfəndim. Gözəl həyatdır. Bəli, əlbəttə ki, hər şey yaxşı olacaq, inşallah Allahın köməyi ilə. Mənim o bacı qardaşlarıma da mənim salamımı çatdır. Biraz çəkiliş biraz dayanıbdır, ona görə imkan dairəsində biraz başım qarışıqda işə gücək, ona görə özün görsən də əl zəhmətlə yaşayıram. Çox gözəl. Hə, sağ ol qadınam. Bu da bir həyatdır əfəndim. Gözəl həyatdır. Sağ ol, çox sağ ol. Sağ ol əfəndim. Sağ ol. Sağ ol əfəndim, sağ ol. Şimdi biraz çox deneyim. Əziz izləyicilər, biz növbəti və sonuncu yardımımızı rəsmiyə xalan uşaqlar üçün gətdik. Bugün biz çəkilişimizin əvvəlində də rəsmiyə xalanın həyətində başladıq, sonunda rəsmiyə xalanın həyətində yekunlaşdıracaq. Rəsmiyə xala xeyirxalq insanlar tərəfindən bazarımızda, bizim Bərdə bazarında uşaqlar sağ olsun aksiya keçirdik, orada sizə də gətirdik kartof və soğan. Uzaların bol eləsin, Allah uzaların başlarına döysün, Allah canları sağ eləsin. Amin, inşallah, amin. Belə, əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan birinci videomuzun çəkilişi sona çatdı. Hər birinizdən xahiş edirəm, videolarımıza like verməyi unutmayın. İnşallah, ikinci çəkilişimiz də olacaq, ikinci çəkilişimizdə də görülən işlərlə bağlı sizlərə məlumat verəcəyik. Allah cəmi Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxalq insanlarını qorusun və yardımlarınızı əsirgəməyin, xeyirxalq insanlar. Biz də inşallah sizlərin göndərdiyiniz yardımlarla az təminatlı ailələrə öz köməklərimizi uzadaq. Uşaqlar nə iş görür, təmiz iş görür? Hə, xəstələrə mən yığılır. Hə, çox gözəl, həmişə belə olun, həmişə. Cəfər burada? Hə, bax, həmişə belə olun da, həmişə ağıllı olun, həmişə kömək edin, həmişə iş görün. Cəfər, yorulmayasınız. Sağ ol. Hə, əla, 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 əla. Deməli, durən bizim izləyicimiz şərh bölməsində, əziz izləyicilər yazmış ki, Gəncədə gətirdiyiniz qapılarla bağlı. Hal-hazırda gördüyünüz kimi qapılar buradadır. Demək olar ki, bizim bizə qapı ehtiyac deyil. Yəni, əgər bir palqonu
hördüsək, bizə qapı ehtiyac yoxdur, qapımız var. Bir dənə bizə lazım olacaq, təxminən 300-400 mişar daşı və simint. Qumumuz da demək olar ki, var. İnşallah qumumuz da var. Allahın köməkliyi ilə. Deməli, əziz qardaşlar, şvaneri, bax burada gördüyümüz şvanerdə biz usta gətirəcəyik, usta danışacaq, usta gəlsin bunun bəzi sınıq sökük yerlərini bərpa etsin və birini yataq otağına, birini isə digər otağa qoyacaq və istifadə etsinlər. Yəni, təmirə ehtiyacı var, inşallah təmir etdirib istifadəyə verəcəyik, Allahın köməkliyi ilə. Allahın sağ eləsin. Allah hamısını uzasın, bol eləsin, hamısını uzasın, başlarından töksün. Mən bu Erşən qardaşımın da Allah canını sağ eləsin. Allah atasına rəhmət eləsin, anasına can sağlığı versin. Ölənlərinə rəhmət, Allah sizlərdən də razı olsun. Sağ ol. Hə, İlyas, çox sağ ol, ananın sözünə bax, ağıllı ol. Nazişlik eləsən, bax, cəzalı nasıl? Oldu ağıllı. Ağıllı ol, kömək elə, sakit ol. Hayır. Çox sağ olun.